Dəyərli izləyicilər, yeni bir mənzil çəkib təqdim edirəm. Xırdalanda yerləşir, Köhnə bazarın yaxınlığında. Bir otaqdan iki otağa düzəlmə mənzili təqdimata başladıq. Mənzilin qonaq otağından burada mənzilin açıq balkonu yerləşir. Ümumi sahəsi 40 kvadrat metrdir. Yerləşir 5 mərtəbəli yeni tikilmiş binanın 3-cü mərtəbəsində. Yeni təmirdən çıxıb yaşayış olmayıb. Bura mənzilin dəhliz hissəsidir. Burada mənzilin mətbəxi yerləşir. Bura mənzilin sanitar qovşağıdır. Həm sanitar qovşağın, həm dəhlizin döşəməsi istipola təchiz olunub. Burada mənzilin yataq otağı yerləşir. Yataq otağından da balkona çıxış var. Ümumi sahəsi 40 kvadrat metrdir. Sənəd müqavilədir. 69 min manatdan satışa çıxıb. Ətraflı məlumat əldə etmək istəsəniz qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu günlük bu qədər. Sağ olun.